Azərbaycan Respublikası prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Çinə səfəri çərçivəsində bu ölkənin ekologiya və ətraf mühit nazirinin müavini Çiao İnminlə görüşüb. APA xəbər verir ki, bu barədə prezidentin köməkçisi sosial şəbəkə hesabında bildirib. Görüşdə COP29 ilə bağlı məsələlər geniş müzakirə edilib. COP29 ilə əlaqədar qarşıda duran məsələlərlə bağlı iqlim mədaləti, ümumi lakin fərqli məsuliyyətlər konsepsiyası və qlobal cənub ölkələrinin iqlim fəaliyyətinə və yaşıl keçidə baxışları ilə əlaqədar geniş müzakirələr aparılıb. Azərbaycanda yaşıl keçid proqramı çərçivəsində Çin şirkətləri ilə əməkdaşlıq yüksək qiymətləndirilib, deyə vurğulanıb.